Əlbəttə, sizi salamlayıram. Xoş gördük, dəyərli izləyicilər. Qazaxıstanda sabitliyin yaranmasından danışmaq hələ çox tezdir. Böyük ehtimalla bu qədər də asan olmayacaq və Tokayev hakimiyyəti yaxın perspektivdə indi buraxdığı ciddi siyasi-hüquqi səfərlərin doğuracağı nəticələrlə qarşılaşmaq məcburiyyətində qalacaq. Əslində son günlər baş verənlər və rəsmi açıqlamalar xarici hərbi qüvvələri, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı sülhməramlarını ölkəyə çağırmış Tokayev hakimiyyətinin ciddi narahatlıq keçirdiyindən xəbər verir. Prezident Qaçım Cəmar Tokayev böyük bir siyasi hüquqi məsuliyyətin altına girdiyinin nəhayət ki, anlamağa başlayıb. Üstəlik bu siyasi hüquqi məsuliyyətdən yayınmağın mümkün olmayacağının da fərqindədir. Maraqlıdır ki, hazırda prezident Tokayev buraxdığı siyasi səfərləri və hüquq pozuntularını təmizləməyə çalışır. Xüsusilə də Qazaxstan təhlükəsizlik şurasının sədri, keçmiş prezident Nursultan Nazarbayevin hakimiyyətdən kənərləşdirilməsinə hüquqi dəng geyindirməyə zəhmət göstərir. Və bu əslində Tokayev va kimiyət tərəfindən çobud hüquq pozuntularına yol verilməsinin dolayısı ilə etiraf olunması deməkdir. Məsələ ondadı ki, Qazaxıstanda kütləvi etiraz dalğasının baş qaldırdığı ilk anlarda Prezident Tokayev xalqa müraciət edərkən Təhlükəsiz Şurasının sədri Nursultan Nazarbayevin tutduğu vəzifədən kənarlaşdırıldığını bəyan eləmişdi. Ardincəsa həmin vəzifəni bundan sonra özünün icra eləyəcəyini vurğulamışdı və bununla da Qazaxıstan konstitusiyasını kobud şəkildə pozmuşdu. Qazaxstanın təhlükəsizlik şurasının sədri vəzifəsi Nursultan Nazarbayevə ölkə konstitusiyasına görə ömürlük həvalə olunub. Onun bu vəzifədən kənarlaşdırılması üçün Qazaxstan konstitusiyasında olan həmin maddənin dəyişdirilməsi vacibdir. Prezident Tokayev ciddi hüquq pozuntusu elədiyini nəhayət ki, anlayıb və indi vəziyyətdən çıxmaq üçün müxtəlif siyasi manevrlər eləməyə çalışır. Tokayev və cəmiyyəti vəziyyəti xilas etmək üçün Nursultan Nazarbayevin mətbuat katibi Aidos Ukbaya ümid bəsləyir. Onun açıqlamalarını tirajlayır, ictimai rəyə çaşdırmağa, satın almağa cəhd göstərir. Stat. Qazaxıstanın keçmiş prezidenti Nursultan Nazarbayevin özü Təhlükəsizlik Şurasının sədri vəzifəsinin hazırki dövlət başçısı Kaxım Comart Tokayevə verilməsi barədə qərar qəbiləyib. Xülasəvi informasiya vasitələrində və sosial şəbəkələrdə birinci prezidentlə bağlı çoxlu sayda şikayətlər, təhrifat xarakterli yazılar yayılır. İndiki şəraitdə biz bu cür fəaliyyəti siyasi sabitliyi pozmaq və dövlətin konstitusiya əsaslarını sarsıtmaq cəhdi kimi qiymətləndiririk. Güya Tokayev icmatinin Təhlükəsiz Şurasının vəzifəsini qeyri-qanuni şəkildə ələ keçirməsinə hüquqi don giydirməyə çalışırlar. Ancaq belə açıqlamalarla daha da batırlar. Qazaq xalqı və Qazaxstan dövləti qarşısında necə bir dərin cinayət bataqlığına düşdüklərini biruzə vermiş olurlar. Çünki Nurzultan Nazarbayev özünə konstitusiyanın ömürlük həvalə olunmuş bir vəzifəni prezident Tokayevə necə verə bilər? Tam bir skandala çıxlamadır. Heç bir hüquqi məndigə uyğun deyil. 1. belə bir qərar verməsi barədə Nazarbayevin hər hansı rəsmi açıqlaması mövcud deyil. Üstəlik təcrübəli siyasətçi və dövlət xadimi olan Nazarbayev heç belə anormal açıqlama da verməz idi. Çünki dövlət vəzifəsi supermarketdən alınmış hədiyyə deyil ki, onu istədiyin vaxt başqasına vermək mümkün olsun. Digər tərəfdən Nazarbayev sadəcə bu vəziyyətdən istifa verə bilərdi ki, onun belə bir rəsmi açıqlaması da indiyə qədər bəyan edilməyib. Hətta istifa vermiş olsaydı belə, o həmin vəzifəni prezidentə ötürə bilməz idi. Çünki istifadan sonra heç bir səlahiyyəti olmayan bir vətəndaş dövlət vəzifəsini başqasına necə verə bilər? Hələ təhlükəsiz şurasının konstitusiyana bağlı bir dövlət postu olması ilə bağlı hüquqi prosedurların icrası da ayrıca bir problemli prosesdir. Nəhayət, mətbuat katibinin Nursultan Nazarbayevin hazırda Qazaxstan paytaxtı Nursultanda olduğunu iddia eliyib. Ona görə də həyatının son 30 ilini Qazaxstanın müstəqilliyinin qorunmasına və iştirakına sərf etmiş bir dövlət xadiminin əvəzinə niyə onun mətbuat katibinin açıqlama verdiyini də anlamaq çətindir. Hər halda Nazarbayev öz xalqının və dövlətinin bu ağır günündə video kamera qarşısına keçib açıqlama verə və yaxud öz imzası ilə mövqeyini bəyan edə bilərdi. Və bütün bunların baş vermədiyi halda onun əvəzindən hansısa bir mətbuat katibinin açıqlamalar verməsi istər istəməz şübhə doğurur. Ola bilsin ki, Nazarbayev həqiqətən də Qazaxstanın paytaxtı Nur-Sultandadır, ancaq onun ətraf aləmdən təcrid edilmiş vəziyyətdə ola biləcəyi qəti yəni istisna deyil. Üçüncü Qazaxstanda baş verənlər nəticəsində onun bütün siyasi hakimiyyət mexanizmlərindən məhrum edildiyi açıq-aça nəzərə çarpar və belə anlaşılır ki, Qazaxstan fəciəsinin törədilməsinin məqsədləri sırasında Nazarbayevin hakimiyyətdən kənarlaşdırılması hədəfi yerə almamış deyildi. Daha bir önəmli məqamı da nəzərə almaq vacibdir. Belə ki, Qazaxıstanə aid bəzi müxalif media və sosial şəbəkə mənbələri Nursultan Nazarbayevin sağ olmadığı barədə məlumatlar yayırlar. İqtishaşların ilk günlərində onun səhhətində olan problemlərlə bağlı rəsmi məlumatların yayıldığını nəzərə aldıqda, bu qətiyyən istisna deyil. Yəni onun ətraf aləmdən təcrid edilmiş vəziyyətdə və ya hoxda ümumiyyətlə fiziki cəhtdən aradan götürülmüş ola biləcəyi ilə bağlı kifayət qədər ciddi şübhələr mövcuddur. Böyük ehtimalla Tokayev hakimiyyəti tezliklə bu barədə yayılan məlumatlara rəsmi şəkildə aydınlıq gətirməli olacaq. Bu baxımdan Tokayev hakimiyyətini gözləyən əsas problemlər hələ irəlidədir. Xüsusilə yalan texnologiyası tam gücüylə işlədikcə Tokayev hakimiyyətini çətinə sala biləcək cavabsız sualların sayı da durmadan artır. Məsələn, prezident Tokayevin Twitter hesabından yaydığı ölkədə 20 min terrorçunun olması, 6 xarici hücum dalğasının dəf edildiyi barədə açıqlamasını niyə sildiyi də anlaşılmazdı. Belə anlaşılır ki, Tokayev hakimiyyəti terrorçu dəf istiyi ilə üzləşib, ortuya 6 xarici hücum dalğasını təsvir eləyəcək sayda terrorçu tapa bilmirlər. Ona görə də hətta Qırğızistan vətəndaşı olan və Qazaxıstana konsert vermək üçün gəlmiş tanınmış cazmeni 200 dollar qarşılığında terrorçuluq elədiyib barədə məlumat yayacaq qədər aciz duruma düşüblər. 20 min terrorçudan danışıb işgəncə verməklə bir Qırğız cazmenin xarici terrorçu kimi təqdim edilməsi Tokayev hakimiyyətinin nə qədər böyük yalan bataqlığının içərisində çabaladığını göstərir. Öz xalqına terrorçu damğası vuran Tokayev hakimiyyəti indi terrorçu cazmenlə bağlı Qırğızistanın rəsmi notasına da cavab verməlidir. Göründüyü kimi Tokayev hakimiyyəti özünü dolaşdırmaqda davam edir. Qazaxstan prezidenti Nəhəy yalanları və xalqı qarşısında cinayətləri ilə özünü Rusiyanın girovuna çevirib. Böyük ehtimalla prezident Tokayevin özü də tezliklə bu şirklici qlobaldik oyunların qurbanına çevrilə bilər. Hər halda prezident Tokayevi bu oyuna salanlar artıq lazımsız olduğu dəqiqləşdikdiyi andan onu da bir kənara atacaqlar.